Ötən həftə bir qrup Çernobıl 50 kanal 13-ü açıqlama verərək bildirmişdi ki, Sumqayıt şəhəri icra hakimiyyəti onlar üçün ayırdığı 1 hektar torpağı Azərbaycan Çernobıl əlləri cəmiyyətinin sədri Mirhəsən Həsənov keçmiş polisə satıb. Kanal 13 mövzunu davam etdirərək məsələnin tam əksini iddia edən digər Çernobıl əlləri ilə görüşdü. Onların bildirdiyinə görə, Mirhəsən Həsənov haqda səsləndirilən iddiaların heç bir əsası yoxdur. Belə ki, Çernobıl əlləri üçün ayrılmış torpaq sahəsi hazırda boşdur və istənilən Çernobıl əlli gəlib həmin torpaq sahəsindən təyinata uyğun istifadə edə bilər. Çernobıl cəmiyyətinin rəsi buradır. Hal-hazırda bütün Çernobıl, Sumqayıt şəhəri Çernobıl əllilər cəmiyyətinin üzvləri hamımız yığılmışıq. Bura ərazi boşdur. Bizim istifadəmizdədir. Heç bir boş ərazidir. Arendiyada verilir. Boş ərazidir. Hal-hazırda gələcəkdə özümüz tədbir yönünü iş görəcək. Qaldı ki, o şikayət eləyənlərə onlar şantaj eləyirlər. Bu cəmiyyətin cəmiyyətə aid olmayan bir şeyləri, onlara havadarlıq eləyən insanlar var ki, onları qızışdırıb gətirib burada bizim Çernobıl əlillər cəmiyyətini yəni gözdən salmaq üçün. Bizim cəmiyyət monolit cəmiyyətdir. Şükür Allaha, Respublikada yəni bütün tədbirlərdə il dönümündə hər il ki biz Çernobılın il dönümü olur, biz Ulu Öndər məzarını ziyarət edirik, Şəhidlər Xiyabanını ziyarət edirik. Şükür Allaha da bizim o boyda sədrimiz var, Mirəsən müəllim. Allah onun canını sağ eləsin, Allah ona kömək olsun. Yəni qaldı o şikayətçilərə, onlar yüzlülükdən kənarlaşdırılır. O şəxsi heç biz tanımırıq. Onun ərazisi başqa yerdədir. Haradadır? Haradadır, tərəfdir. O tərəflərdən bir tərəflərdir. O iddia edən şəxslər bildirdilər ki, özür istəyirəm. Həmin ərazi verilibdir Çernobıl əllərinə. Xeyr. O ərazi verilmişsin. Gördünüz bu ərazi, bax bu ərazi verilib Çernobıllar kişilər. Təsərrüfat üçün. Ondan da istifadə eləmək üçün. Qaldı ki, o şəxslər ki, onlar vaxtı heç Çernobıl mənə adamları heç görməmişəm, tanımıram. Çernobıl ola bilər. Çiçəkdən gelib kağız alıb, 50-liyini alıb, amma cəmiyyətin üzvü deyil. Onlar xaric olunub cəmiyyətdən. Niyə xaric olunublar? Xaric olunub ki, ona görə ki, onlar birincisi cəmiyyətin nə fəal iştirakçıları olub, nə cəmiyyətdə bir hansısa işlərlər, tədbirlərdə çıxışı olmayıb bunların. Təşkilatın nüfuzdan sağlarlar. Bax, beləcək yersiz-yersiz söhbətlər. Mirəsən müəllimin adı ilə bağlıdır bu Çernobıl. Mən deyərdim. Mən şəxsən birinci qrup 50-lən mənim 4 uşağım 450-lidir. O adamın mağazası var, torpağı var, evi var. Kimin? Həmin o bu Elxandı kimi mən tanımıram. Şəkilini görmüşəm sizi YouTube-a verirsiniz. Orada görmüşəm. Həmin şəxsin barəsində cinayət işi açılmalıdır ki, o böyük tanışları atmaq üçün Mirəsən müəllimə. Mirəsən müəllim etap-etap bu işləri qaldırıb Çernobıl gətirib çıxarıb o səviyyəyə. Bizim bu cəmiyyətin torpağını verilməsində bu yer sabit qalıb, heç bir arendiyaza da verilmir, şantaj eləyirlər. Eşitdiyimizə görə deyirlər ki, o adamın havadarı Aqildir, Elxandır, qızışdırıcı Elxandır, ya Aqildir bilmirik, qardaş. Bura yerimiz bomboş yerdir, heç bir yerə də arendiya verilmir, qadın alın. Onlar qızışdırırlar, şantaj eləyirlər ki, Çernobılın əlində olan adamları nüfuzdan salarlar, hürmətdən salarlar, əziz qardaş. Elə bir şey yoxdur bizdə. 18 il Ukraynada yaşamışam, mən deyirdim bəs, Azərbaycanda Ukrayna kimi olmayacaq, belə hürmət, qarşılıqlı. Gəldim Azərbaycana, 7-8 ildir burada yaşayıram. Gəldim, gördüm ki, bura oradan daha yaxşıdır. Bu bizim prezidentimizin, bizim cəmiyyətin, üzvlərimizin, bizim qardaşların hesabınadır. Əziyyət çəkirik, dövlətdən kömək istəyirik, dövlət də bizə o köməkləri verir. Amma qıraq o 2 nəfərdir, 3 nəfərdir, Elxandır, filandır, Bəyməkandır. O adamlar bizi təhqir edir. Biz canımızı qoymuşuq orada. Biz orada əsil işgənlər, Çernobıllar buradadır. 100, 200, 300 nəfər. Bizim yarımız qırılıb. 7000 nəfərdən 3000 nəfər qalıb. Hamımızın balaları da xəstədir. Qoyun biz öz işimizlə məşğul olaq. Qıraqdan qurtaramasınlar bizi.